Salam değerli izleyicilerimiz, bakın üstüne hoş gördük sizi. Salam İlham Əlim, hoş gördük, hoş gelmişsiniz. Bugün müzakirəmizin əsasında 2023-cü il Ermənistan üçün son şans ilə elan olundu. Artıq prezidentin çıxışlarında da, daha doğrusu yerli mediyaya verdiyi müsahibəsində də bu bir daha öz əksini tapdı. İlham Əlim, gəlin sərhəddə, Ermənistan-Azərbaycan sərhədində, eləcə də Qarabağda Azərbaycanın suverenliyinin hələ ki bərpa olunmadığı ərazilərdə cərəyan proseslərə bir diqqət çəkək. Hərbi vəziyyət nədir? Ermənistan üçün nəyə görə 2023 son şans ili elan olundu? Nəhayət Ermənistan hansı bir nəticəni çıxarmalıdır? Bu məsələlərə bir diqqət çəkəsiniz. Əslində baxanda bizim bu 2023-cü ilin son şans ili deyəndə biz nəyi nəzərdə tutmuş çatdırmalı ictimaiyyətimizə? 2022-ci ildə gözləntilərimiz nə idi Ermənistanla? Ermənistandan gözləntilərimiz oydu ki, Azərbaycan tərəfinin təklif elədiyi 5 müddəalıq sülh sazişini imzalamış olsunlar. Xüsusən də keçən ilin axırına qədər bütün Ermənistan tərəfində, Azərbaycan tərəfində narahatlıq bunun üzərində ki, bu sülh sazişi imzalanacaq yoxsa yox. Bunun içəriyi nədir ki, biz 2023-cü ildə bunu etmələrini istəyirik. Yəni, sülh sazişinin Azərbaycan tərəfindən strateji hədəfləri nədir? Birinci, bir mənalı olaraq, sərhədlərin delimitasiyası və demarkasiyası. Bu o demək ki, Ermənistan Azərbaycanın suverenliyini tanımalıdır. Suverenliyini də tanımalıdır bunun içərisində o deməkdir ki, Qarabağın Azərbaycanın suveren ərazisi olduğunu tanımalıdır və bizimlə Qarabağın üzərindən Ermənistanla münasibətlərimiz bunun üzərindən həm siyasi, həm hərbi müstəvidə kəsişmələrimiz sıfırlanmış olsun. Bu bir mənalı olaraq istəyimizdir. İkinci məsələ, Qarabağdakı qeyri-qanuni birləşmələrin ərazilərdən çıxarılması. Bu da qırmızı xəttimizdir. Bu, sırf bu sərhədlərin tanınması çərçivəsində bu həyata keçirilməlidir. Üçüncü mərhələdə təbii ki, Zəngəzur koridorunun açılması yönündə. İndi biz deyəndə ki, 2023-cü il ermənilər üçün son şans ilidir. Demək istəyirik ki, Ermənistan Azərbaycanın masada həll olunacaq məsələlərinə Azərbaycan kimi yanaşsın. Yəni, sərhədlərimizi tanısın, qeyri-qanuni birləşmələr çıxarılsın və Zəngəzur koridorunun açılmasının yönündə ən azından mesajlar versinlər və ya başlasınlar. Yəni, bu masada həll olunacaq məsələdir, istərində paket halında çərçivə sazişi və sənədləşməsinin onun siyasi olaraq yönləri var. İndi bu baş verməsə, deyək ki, gəldi 2023-cü ilin sonuna yaxınlaşan dövrdə dediyimiz məsələlər bitmirsə nə olacaq? Yəni, Azərbaycan artıq Ermənistanla süs sazişi ritorikasında danışmayacaq. Əgər qarşı tərəfindən süs sazişi ritorikasında danışılmırsa, avtomatik olaraq bu keçir hərbi yöndə danışma ritorikasına. Bu, hər zaman belədir. Əgər dövlətlər arasında konfliktlər varsa, konfliktlər sülh danışıqlarına yekunlaşmırsa, bu keçir hərbi müstəviyə. Başlayır silahlı qüvvələr danışmağa. İndi o hissəsinə gələndə ki, bunun hərbi eskalasiya, müharibə və yaxud antiterror əməliyyatların keçirilməsinin labidliyi üzərinə məsələyə baxsaq, bu mümkündür, hansı hallarda mümkündür? Aha. Birinci başlıq sərhəddəki, indiki mərhələdə bizim silahlı qüvvələrimizin dislokasiya rayonları o təmas vəziyyəti sayılır Ermənistanla. O da İrandan Zəngilan ərazisində Araz çayının kəsişməsindən Tovuza qədər bir təmas xəttimiz var. Şərti sərhəddir. İki tərəfdən də tanınmamış sərhədlərdir. Niyə görə demarkasiya, delimitasiya həyata keçməyibsə, kim hardadırsa, o ölkənin sərhəddi oradadır anlamına gəlir. İndiki status quo-ya görə çox da bu şərtlər, o sərhəd vəziyyətində şərtlər Azərbaycanın çox daha lehinədir. Niyə görə? Oradakı Ermənistan tərəfə baxan və yaxud Ermənistanı gələcəkdə bizim silahlı qüvvələr tərəfindən müşahidə nəzarətimizdə saxlaya biləcək bütün strateji taktiki yüksəkliklərdə silahlı qüvvələrimizin dislokasiya yerləri var. Bu o deməkdir ki,
O şərti sərhəddə ən azından Ermənistan ərazilərinin dərinliyinin 10-15 kilometrə qədər məsafədə silahlı qüvvələrimiz dislokasiya rayonlarından, mövqelərdən texniki vasitələrin köməyi ilə dərinliyə 10-15 kilometri rahat nəzarətdə saxlaya bilir. Yəni nəzarətdə saxlayır nə deməkdir? Qarşı tərəfin bütün fəaliyyətləri izlənilir. Xüsusən də hərbi yönümlü fəaliyyətləri izlənilir ki, əgər Ermənistan indi danışdıqları kimi revanşist bəyanatlar verirlər. Hər hansı bir əməliyyat keçirməyə hazırlıqlar, tədbirlər görsələr, bizim silahlı qüvvələr onu erkən aşkar eləyəcəklər, erkən tədbirlərini görəcəklər. İndi o şərti sərhəd üzərinə Ermənistan hər hansı bir əks təsirləri mövcuddur mu, imkanları var? Mənə soruşsanız deyərəm ki, yoxdur. Aha. Yoxdur, nədən yoxdur? Deməli, biz olan silahlı qüvvələrinin vəziyyətinə baxmalıyıq. Ən azından indi mən biraz tam anlaşılsın deyə deyirəm, içəriyini bildiyim üçün detallarını da deyə bilərəm. Deməli, Ermənistan silahlı qüvvələrinin indi sonuncu bu Global Four Power indeksinin indeksləşmə bir reyting cədvəli tərtib olundu 2023-cü il üçün. Dünya hərbi siyasi beyin mərkəzləri bu indeksləşməni qəbul edərlər. Yəni, nə qədər mübahisəli olsa da zaman-zaman, amma bugün üçün dünya silahlı qüvvələrinin reytinginin qiymətləndirmə indeksidir Global Fire Power indeksidir və o göstərdi ki, bu 2023-cü il üçün Azərbaycan silahlı qüvvələri 57-ci yerdə qərarlaşıb 145 ölkə içərisində 60 dəyərləndirmə kriteriyasına görə. Ermənistan silahlı qüvvələri isə qərarlaşıb 97-ci yerdə. Bunu biz sadə dilə çevirsək, bu deməkdir ki, 37 pillə fərqimiz var. 37 pillə 60 kriteriya üzrə fərq o deməkdir ki, bizim bugünkü gün üçün biz özümüz demirik də, biz özümüz deyəndə biraz pafoslu və yaxud bilincli yanaşma kimi düşünürlər. Dünya hərbi beyin mərkəzləri bu qərara gəliblər ki, o indeks üzərindən bizim silahlı qüvvələr 37 dəfə Ermənistan silahlı qüvvələrindən güclüdür. Yəni, güc nisbətimiz 37-nin birədir. İndi siz təsəvvür edin, adətən müharibələr, ölkələr bir-birlərinin müharibə aparanda güc nisbətlərini 6-ya 1-ə çatdıranda müharibə edirlər. Normalda 3-ə 1-ə çatdıranda tərəddüdü olur hücum əməliyyatlarının keçirilməsi. 6-ya 1-də tam üstünlük düşünülür ki, hücuma keçib ərazilər nəzarətə götürsün. İndi hansı ölkə? Olmasın Ermənistan. 37-yə 1 nisbətində 37 dəfə zəif bir gücünə Azərbaycana hər hansı bir revanşist bəyanat verə bilər. Bunu biz demirik. Biz deyəndə, yəni deyirlər ki, biraz Azərbaycan silahlı qüvvələrinin indi şinelindən çıxmış insanlarıq, biraz bunu böyüdü. Elə deyil. Deyirəm, dünya hərbi siyasi beyin mərkəzləri Ermənistana da bu mesajı veriblər. Bizə dost olan, dost olmayan ölkələ də bu mesajı veriblər ki, Azərbaycanla revanşist ritorikada danışmaq istəsəz, bu indeksə istinad edin. Bəli. Bu bir. İkinci bir məsələni də əlavə edeyim. Yanımızdakı müttəfiqlər kimdir? Strateji müttəfiqlərimiz Türkiyə həmin bu indeksdə dünyanın 11-ci ölkəsi olaraq göstərilir. Pakistan Respublikası 9-cu yerdə göstərilir. İndi bunun ümumiyyətlə bu indeks üzərindən Pakistan 9-cu yer, səhv eləmirəmsə 13-cü yerdə qərarlaşıb. Deməli, bu iki müttəfiqimizin də gücünü yanımızda nəzərə alsaq, yəni ki, bizim də İndüşra bəyannaməsindən sonraki mərhələdə göstərici ondan ibarətdir ki, bərabərcə bu yolu gedəcək, təhlükəsizliklərimiz eyni mərkəzdən idarə olunacaq. Demək ki, Ermənistanın dediyim bu şərti sərhəd üzərinə bizlə hər hansı bir əməliyyat keçirəcəyini, hücum əməliyyatını, müharibə eləcəyini gözləməməliyik. Ən azından dediyim, həm 44 günlük müharibədən ki, sonraki mərhələdə silahlı qüvvələrin 60-70% sıradan çıxarılmış, çökdürülmüş Ermənistan indiki mərhələdə bütün müttəfiqlərinin köməyi ilə, hərbi texniki dəstəyi ilə silahlanmasını bərpa etmiş məyə çalışsa ki, 44 günlük müharibədən sonraki mərhələdə silahlı qüvvələrinin yaxşı halda 5 ilə komplektləşdirə bilər.
döyüş hazırlığını yaxşalda 10 ilə yüksəldə bilər. İndi bunlar 10 ilə dizlərinin ayağa qalxacaqlar. Silahlı qüvvələrini komplektləşdirəcəklər. Azərbaycan 10 ilə yerində mi duracaq? Demək ki, bu hissəsində artıq ictimaiyyətimiz də bilə bilməlidir ki, Ermənistanın Azərbaycanla müharibə dilində danışacaq bir gücü yoxdur. Yaxın gələcəkdə də ən azından dediyi müddətdə olmayacaq. Amma Ermənistan bunu silahlı qüvvələrinə, indi Hindistandan, İrandan, Fransadan silahlı qüvvələrinə dair bir fəaliyyətlərin içərisində nə üçün? Müdafiə qabiliyyətini artırmaq üçün. Bildiyiniz, silahlı qüvvələrinin tətbiqinin iki yönü var. Ya müdafiə üçün, ya hücum üçün. Demək ki, Ermənistan indiki mərhələdə nə edirsə silahlı qüvvələri üçün özünün müdafiə qabiliyyətini artırmaq üzərinə eləyir. Ona görə də biz onu elə də qiymətləndirməliyik, nəzarətdə də saxlamalıyıq və yaxın gələcəkdə düşünürəm ki, şərti sərhədimizdə Ermənistan tərəfində gündəmi müəyyən edəcək 2023-cü ildə daxil Ermənistan olmayacaq. Lokal atəşkəsin pozulmasını həyata keçirəcəklər, mövqələrdə atəşkəsi pozacaqlar, niyyətləri var. Niyyətləri ondan ibarətdir ki, Avropa İttifaqının texniki missiyası oradadır, bunu sənədləşdirsinlər Azərbaycana qarşı. Beynəlxalq missiyanı da Qarabağa gətirmək istəyirlər. İndi o hissəsindən gələcəm, Qarabağ hissəsində mən şərti sərhəddən danışdığım üçün deyirəm. O hissəsində Azərbaycan Silahlı Qüvvələri 2023-də üzərinə düşən bütün döyüş tapşırıqlarını ən yüksək səviyyədə adekvat cavab verməklə, tarixi torpaqlarımıza yenidən dislokasiya rayonlarına çevirmək üzərinə ata biləcək bir addımlarımız var. Bunun ehtimal olunan hissəsini, məcbur edəcək hissəsini Ermənistan tərəf verəcək. Necə addım atacaqlar, necə yanaşacaqlar, əksini sahədə elə görəcəklər. İlham əmin, mən çox özür istəyirəm, kriz yazıdan çıxmasını davam eləyəcəksiniz, təbii ki, bu kontekstdə də gedəcəksiniz. Amma Ermənistan revanşı çıxışlar eləyir. Biz bilirik, siz də qeyd etdiniz, zəfər çalmadı, yəni məğlub oldu. Məğlub oldu. İşğalçı bir dövlət idi, məğlub oldu, hərbi məğlubiyyətə uğradı. Amma yenə də o öz Qarabağda belə deyək də öz mənfur niyyətlərini yiritməyə çalışır. Nəyə arxayındır? Siz bir iki ölkənin adını çəkdiniz, öz müttəfiqlərinə arxayınlaşır, belə çıxış edir. Yoxsa sülh məramların orada olması onu belə bu formada həvəsləndirir. İndi bilirsiniz, əgər atəşkəs dönəmində isə, xüsusən də sülh sazişi yoxdursa, əslində müharibə davam eləyir. Müharibə necə davam eləyir? Müharibənin informasiya cəbhəsi davam eləyir. İndi biz müharibənin informasiya cəbhəsi üzərindən danışırıq. Ermənistan bu informasiya müharibəsində real əməliyyatlarda itkilərini informasiya müharibəsi ilə örtmək istəyir. Əslində, biz Ermənistanın o verdiyi revanşist bəyanatlarını dediyim istinadlar ki, var deyəndə yəqin belə deyə, hərbi silahlı qüvvələrdən xəbəri olmayan bir insan da anladı ki, Ermənistan bir bəyanat verirsə, arxasında güc olmalıdır ki, o yoxdur. O hissəsini qoydu qırağa, Qarabağ üzərindəki məsələyə gələndə ki, ermənilər indi bunu nədən davamını gətirmək istəyirlər, xüsusən də Qarabağ üzərindəki münasibətlərlə. Aksiyaların başlaması ilə Qarabağ üzərindəki Ermənistanın əvvəlki yanaşmaların bütün paradigmaları alt-üst olub. Nə qədər də indi biz cəmiyyətimizdə də biraz aksiyanın uzanması, belə deyək, nəticələrin sanki olmaması kimi bir ab-havası yaransa da, amma orada çox bir şeylərin dəyişdiyini mən sizə indi izah edim nədən. Birinci, bizim cəmiyyətdə, xüsusən də erməni tərəfdə düşünürdük ki, 2025-ci ilə qədər Rusiya sülh məramları bu ərazidə olacaqsa, biz bu koridora yenə bilmərik. Elə idi, elə deyildi bu, 12 dekabra qədər. Biz birinci bu qırılma nöqtəsini açdıq, həm Rusiya sülh məramlarına, həm Ermənistan tərəfə, həm separatçılara. Öz fəaliyyətimizlə göstərdik ki, artıq Laçın koridoru Azərbaycan tərəfinin nəzarətindədir. Faktiki olaraq biz o yolun üzərindəyik, arxasınca gələcəklə dövlət və mühafizə orqanlarının, güc strukturlarının nəzarət məntəqələri. Bunun hələ uzaq gedəni də mən düşünürəm ki, hələ tək dediyimiz bu koridor üzərində yox, sərhəddə də gedib bizim sərhədimizi dövlət sərhədi olaraq bağlanması üzərinə bu yolun davamı gələcək. Bir mənalı olaraq biz Laçın yolunda üzərindədikmi? Üzərindəydik. Biz belə deyək, 36 gün bundan əvvəl bunu belə yumuşaq cüzləyə edəcəyimizi
deseydiniz ki düşünürdü, heç kim Azərbaycanda bu düşünülmürdü. Bu hissəsində yumuşaq güc hərbi gücdən çox təsirli oldu. Niyə görə yumuşaq güc hərbi gücdən çox təsirli oldu? Baxın, hara qədər gəyib çıxmadılar ermənilər. Birləşmiş Millətlər Təşkilatının qapısını döydülər. Avropada bütün hüquq mühafizə orqanlarının qapılarını döydülər. Nəticədə Avropanın və belə deyək də bütün siyasi institutlardan gələn cavab, ermənilərə verilən cavab nə oldu? Bu Azərbaycanın daxili məsələsidir. Hətta qınama səviyyəsində belə Birləşmiş Millətlər Təhlükəsizlik Şurası bir qətnamə qəbul edə bilmədi. Demək ki, bu biz Ermənistanın dediyi müharibənin informasiya müharibəsi hissəsində də biz üstələdik bunu. Diplomatik səylərimiz və mülki missiyamızın apardığı, atdığı addımlar. Bu mən təsirli oldu hissəsində deyəndə ki, ermənilər bizdən bu hissəni, indiki yumuşaq gücün tətbiqini, sərt gücün tətbiqi yönündə gözləyirdilər ki, Azərbaycan hərbi müdaxilə eləsin bu məsələlərə. Hərbi müdaxilə deyiləndə aparıb bunu soyqırma, etnik təmizləməyə bağlasınlar. Bunun üzərindən Birləşmiş Millətlər Təşkilatını Azərbaycan əleyhinə qətnamə qəbul elətdirsinlər. Ondan sonraki mərhələdə siz dediyiniz o xarici missiyaların bölgəyə yeridilməsi və öz niyyətlərini Qarabağ üzərindən həyata keçirməyə aktivləşdirsinlər. Bu aksiyanın başlaması ilə siyasi iradəmiz bütün bu meyilləri sıfırladı mı, sıfırlamadı mı? O hissəsində yəni anlaşılan məsələdir ki, biz artıq ermənilərin uzaq gedən niyyətlərini sıfırlamışıq. Digər bir məsələ, aksiyaların getdiyi bir dövrdə nə qədər zaman uzansa, o Azərbaycan lehinə işləyir. Bəli, Azərbaycan lehinə işləyir. Nədən? Artıq, deməli, aksiyaların başlanmasının birinci 20 günündə həm Ermənistan tərəfi, həm də Qarabağ separatçıları bizlə revanşist ritorika ilə danışırdılar. Yəni ki, bu coğrafiyada mübarizə aparacaqlar, Qarabağın bir özəl statusu olmağa nail olacaqlar. 30-cu gündən sonra ritorikanı 180 dərəcə dəyişdirdilər. Ermənistan separatçılara mesaj verdi ki, bu Azərbaycanın daxil işlərdir. Baş nazir nə dedi öz sonuncu belə deyim müsahibəsində jurnalistlərə dedi ki, Azərbaycan Qarabağı dünyada Azərbaycanın tərkibində tanımayan başqa bir ölkə qalmayıb. Deyir, hansı qapını döyürüksə dolayısıyla, deyir ki, Qarabağ Azərbaycanın ərazisidir, öz xalqına bunu dedi. Dolayısıyla da separatçılara da mesaj verdi ki, baş nazir Azərbaycan məsələsidir Qarabağ. Aksiyalardan sonra mı baş verdi bu məsələ? Təbii. Aksiya dediyim yumuşaq gücün təsirin nəticəsidir mi? Nəticəsidir. Ermənistanın parlamentinin sədri nə dedi? Dedi, biz bu danışıqlarda indiki mərhələdə tərəf olmayacaq. Separatçılara mesajından ibarətdir ki, Azərbaycan tərəfi nə qərar versə, ona hazır olun. Aksiyanın nəticəsi olaraq bu baş verdi mi? Baş verdi. Ən əsas məsələ də ondan ibarət, indiki Qarabağın özün içərisində erməni əhaliyyəsi arasında çox ciddi qarşıdurma yarandı. Xüsusən də indi o separatçı rejimin dövlət naziri üzərinə, Ruben Vartanyanın mövcudluğu üzərinə artıq hər vətəndaşda sual yaranmağa başladı ki, bizim bütün bəlalarımız ermənilər separatçı rejimin belə deyim, nəzarətində olan əhali üzərinə bütün bəlaların səbəbi Ruben Vartanyandır. Ermənistan da onlara dolayısıyla Ermənistandakı ermənilər də kimdir? Onların qohum əqrəbələridir. Onlar telefonlarda yazışmalarla onlara belə deyim, məsləhət verirlər ki, Ruben Vartanyan oradan rədd olub getməsə, sizin gələcəyiniz orada görmürük. Əhali də düşünür ki, əgər bir adamın üzərinə bu qədər bəlalar yaşayacaqlarsa, nəticəsinə qatlaşmalı olacaqsa, orada olmamalıdır. İndi Ermənistanda da bu yaxınlarda bir çox ciddi izləyici kütləsi olan video bloger, xüsusən indi Paşinyan hakimiyyətini dəstəkləyən video bloger, sırf separatçı rejimdəki əhali üzərinə erməni əhalisinin çağırış elədi. Açıq çağırış elədi. Dedi ki, siz oradan bu Ruben Vartanyanın rədd olub getməsinə nail olmalısınız. Bütün bəlalarınızın səbəbi odur. O da biraz dövlət yönümlü olmağı, dolayısıyla hökumətin mövqeyini əhaliyə çatdırdı. Bunun üzərinə indi, baxın, sonuncu Telemos'da
Ruben Vartanyan'ın o böyle separatçı rejiminle Yerevan arasındaki telemostaki halını fikir verdiniz vermədinizsə, adam sınmış, bitmiş, solmuş, belə də yəni əzilmiş bir halda ritorikası da bilirsiniz nədən ibarət oldu. O mitingdəki belə pafosla danışmaq yerinə biz yollar axtarırıq Azərbaycan, Azərbaycan bizə dialoq təklif eləsə baxmaq istəyirik. Onu bu hala kim gətirdi? Aksiya gətirdi, yumşaq güc gətirdi. Mən ora gətirirəm. İndi təbii ki, bizim qırmızı xəttimizdir. Yəni ki, qırmızı xəttimiz nədən ibarətdir? Ruben Vartanyan Qarabağda doğulmayıb. Ermənistan vətəndaşı da deyil. Bizim ərazimizdə xarici bir vətəndaş əsaslı, arxasında çirkli pullar dayanan maliyyə vəsaiti durum birinin bu ərazidə nə işi ola bilər? O, ora göndərilməmişdən öncə Azərbaycan artıq icmalar səviyyəsində gələcəkdə orada yaşayan əhalimiz var, o ermənilərlə bir kontaktlar yaranmışdı. Artıq bəzi kommunikasiyaların həlli üzərində, xüsusən də Sərsəng su anbarındakı su ehtiyatlarının istifadəsində videoları da var ki, artıq bizim əlaqələrimiz o yöndə hətta belə görüşlərimiz də həyata keçirilirdi. Onun gəlməsi ilə Ruben Vartanyanın bura göndərilməsində bu münasibətlər sıfırlandı. İndiyə qədər yaratdığımız yumuşaq keçidi gələcəkdə belə deyək də bizim yurisdiksiyamıza keçəcək ərazilərin başlanğıcı zaten bu əhali ilə belə deyək icmalar səviyyəsində kontaktdan gedir. Bir şeylə istəyiriksə bir yerdə başlamalı idi. Adam gəldi bunu sıfırladı. Sıfırladısa biz nə etməli idik? Bunu sıfırlayan səbəbi sıfırlamalıyıq. İndi bunun üzərinə artıq ona da belə deyildi, Ermənistanın da əslində mövqeyi ondan ibarət ki, bu çıxıb geçsin buradan. Çünki gələcəkdə Paşinyanla da təhlükədir. Bu yöndə sırf belə deyim, Ruben Vartanyanın orada olmamasına nə qədər müxtəlif qütblərdən baxsaq da belə deyə üst-üstə düşür. Deməli, Ermənistan da istəmir o orada olsun, biz də istəmirik. Deməli ki, onun orada gələcək belə bir perspektivi qalması, də yoxdur. Perspektivi. Yoxsa bunun arxasında nə ola bilər? İndi Azərbaycan bunun da mən dediyim variantları yumşaq gücünə həm biri var praktiki təsiri Laçın koridorunda, bir də sözlü təkliflərimiz var. Qarşı tərəfə ötürdüyümüz təkliflər nədən ibarətdir? Belə deyək, mesajlarımız ondan ibarətdir ki, seçiminiz edin. Seçim nədən ibarətdir? 2023-cü ilin sonuna qədər 3 variant var. Ona özləri də səsləndirirlər. Qarşı tərəf separatçı rejim üzərinə. Birinci, Azərbaycanla inteqrasiya hazır olsunlar. Yəni, Azərbaycan yurisdiksiyasını qəbul edirlər. Bütün vətəndaşlarımız kimi bizim ərazimlərimizdə vətəndaşlar necə yaşayırlar ki, yaşamağın mesajını versinlər ki, hazırdırlar. Tutalım ki, buna hazır deyirlər. Aha. İkinci variant var, çəkib geçsinlər. Çəkib geçmək də o da seçimləri özlərinin üzərinədir. Yəni, biz ilahi ki, buradan çıxın, gedin mülki əhali üçün bunu demirik. Aha. Üçüncü məsələ də ki, yəni mübarizəyə, onların dili ilə desək ki, döyüşməyə. İlkin ritorikasını Ruben Vartanyan belə deyildi, hazır olmalıdırlar. İndi bu üçüncü, üç variantdan seçməyə hansı bunlara məqbuldur? Ağıl var, məntiq var. Erməni oturub fikirləşməlidir. Belə deyək, heç bu iki birinci variantı seçmədi. Ya belə deyək, inteqrasiyanı seçmədilər, ya çıxıb getməyi seçmədilər. Qaldı hansı? Azərbaycanı güc tətbiq etməyə variantı. İndi Azərbaycanı buna qarşı, xüsusən də orada qeyri-qanuni birləşmələr də mövcud ikən, Azərbaycanı bu güc tətbiqini təhrik etsələr, kim dayandıracaq Azərbaycanı bu coğrafiyada onlara qarşı? Sülməramların işi nə olacaq bəs o zaman? Baxın, sülməramların işi fərriq əməliyyatında nə oldusa, qisas əməliyyatında nə oldusa o olacaq. Qisas fərriq əməliyyatı harada keçirildi? Qarabağın sülməramlarının nəzarəti olan bölgədə keçirildi. Demək ki, biz deyəndə ki, 2023-cü ilə qədər həm də sülməramlara deyirik buna hazır olun. Hazır olun nə mənada? Qeyri-qanuni birləşmələri oradan rəddiliyin özü, üç tərəfli bəyanatda. Dördüncü müddəasında göstərilən kimi, necə ki 2020-ci ilin 9 noyabrında bölgəyə gəldiniz, bunu etmədiniz, əziyyət çəkin indi eləyin. Aha. Tutalım ki, bunu özləri, bu 6-8 min arasında bir əli silahlı terrorist qruplaşmanı
qeyri-qanuni birləşmələri. Ya buradan silahsızlaşdırmalıdırlar, mülküləşdirməlidirlər. Yəni silahları qoydurmalı da yerə keçməlidirlər. Mülki əhali kimi yaşamalıdırlar. İkinci, əli silahla çıxıb getməlidir. Ermənistanla necə ki oradan gəlmişdilər. Üçüncü də Azərbaycanın legitim hədəfinə çevrilməlidir. Legitim hədəfə çevriləndə nə olur? Onlar dediyim fərruq əməliyyatında, qisas əməliyyatında, sərhəd əməliyyatlarında hələ 2022-ci ildə bunu gördülər. Azərbaycanın əlini, qolunu bunun üzərində heç kim bağlaya bilməz. İndi bu təklifləri verərkən qarşı tərəfdən də 2023-cü ilin sonuna qədər atacağı addımları gözləməliyik. Əcəb xoşluqla dediyim bu onlara da xeyir olan 3 variantdan ikisini yumuşaq gücün təsiri ilə keçidini qəbullanacaqlarsa, coğrafiyada yaşayacaqlar, həyatlarını davam edəcəklər. Seç məsələr sonuncu şans ilidir demək odur ki, əhali orada yaşaya biləcək. Amma qeyri-qanuni birləşmələr bir mənalı olaraq oradan ya çıxarılacaqlar, ya da məhv ediləcəklər. Niyə? Baxın, o indi sırf bunun üzərinə bu qeyri-qanuni birləşmələr kim idi? Biraz bunu açıqlayayım ki, cəmiyyətimiz də buna bilsin. İndi bu dırnaqarası gəlib Qarabağ müdafiə ordusu dedikləri o 6-8 min, 6 minli silahlı, 2 mini də o kombatantları bura orduya cəlb eləsələr bir gücə sahib olacaqlar. Bunlar kimdirlər əslində? 2020-ci ilin 5, 6, 7, 8 noyabrında bizim xüsusi təyinatlılar Laçın istiqamətində, Laçın koridoruna çıxanda, bizimkilər Laçın koridorunu bağlayanda, bu şimal qruplaşmasında, xüsusən də Ağdərədə, Suqovuşanda, Metşəndə, Xocalıda və Xankəndində qalan qruplaşma əsir düşürdülər. Laçın yorunu bağlayırdı. Bu qruplaşmada hamısı əli silahlıları ya məhv eləməli idi, ya əsir götürməli idi. Niyə bunlar 3 rayonu bizə döyüşsüz təslim etməyə razı oldular? Bu şimal qruplaşmasında indiki dediyim bu qeyri-qanuni birləşdirmələri biz məhv etməyək, əsir götürməyək ki, onlar qarşılığında indi biz onlara o vaxt humanist davrandıq, öldürmədik, əsir götürmədik, yaşamalarını rəvə bildik. 2 ildən sonra, keçəndən sonra bizindən artıq belə deyildi, müharibə dilinə danışacaq mı hala gəldilər? Düşmən düşmənlə də xəbər. Yox, baxın, yəni düşmənçilik. Mən deyirəm kimdiləri, kimdiləri? Kimdirlər? Ermənilər də bilməlidir ki, bunlar artıq 6, 7, 8, 9 noyabrda bizim xüsusi təyinatlı koridoru bağlayanda başlarında Seyran Aqanyan olmaqla Arıq, Aritan, Baka, Sakyan, Qukasyan biraz erkən Ermənistana zəng eləyin, oradan Rusiyaya zəng eləyin, müharibə dayansın, bizim 10 min nəfərimiz burada hamısı əsir düşəcək, məhv olunacaq deyən heyət bunlar deyilmi? Nə dəyişdi bu coğrafiyada? Azərbaycan silahlı qüvvələri mi dəyişdi? Yoxsa bizim dövlət siyasətimiz? İndi bu, həmin bu qeyri-qanuni birləşmələr o zaman ki əsir düşəcək, məhv olma kateqoriyası bizlə durub müharibə dilində danışacaq güc deyil. Xüsusən də artıq bu perimetrdə silahlı qüvvələrimizin 2022-ci ildə yaradılan komando briqadalarına məsafələri 50-100 metrdir. Hədəfdədir, hər biri hədəfdədir. Xüsusən də indi vizual texniki kəşfiyyat müşahidə vasitələrimizlə orada nə baş verir, nöqtə vergülünə qədər xəbərdarıq. Şansları yoxdur, mesajı net verməliyik. Biz demirik, biz sizi qıracaq, biz sizi buradan hamımızı belə deyək, deportasiya eləyəcək. Yox. Seçimlərimizi eləyin, açıqla. Biz necə ki sizə 30 il dedik ki, bu rayonlarımızı işğaldan xoşla azad etməsəniz nə olacaq? Dedik, eşitmədilər. Gəldi 43 günlük müharibədə nəticəsi nə oldu? İndi də bunları eşitməliyik ki, seçimləri olsun. Əgər biz sizə 30 ildə sizin ən güclü olduğunuz vaxtda, müttəfiqlərinizin arxasında durduğu güclə sizə bunu rəvə bilmədiksə, indi bu Qarabağda biz Xankəndinə getməməyimizi Xocalıya, siz nə qədər biz bunu özümüzə rəvə biləcək düşünürsünüz ki? Bəli. Mümkün deyil. 2023-cü ildə İnşallah ki 2023-cü ildə baxın, cəmiyyətimizin biraz o biz qalibiyyətimizi sahiblənməyən bir cəmiyyət, qara qutuda qara pişik axtaran cəmiyyət halından çıxmalıyıq. Bəli.
dediyim məsələlərinin zamanını verəcək qərarlar onlara bağlıdır. Ermənistan tərəfi müsbət mesaj versə, müsbət nəticəyə gətiriləcəklər. Mənfi, əgər mesajlar versələr, mənfi nəticələrə də hazır olmalıdır. İlxan müəllim, bu cəmiyyətimizin, elə cəmiyyət demişkən, cəmiyyətimizin sülhməramlar, bu prosesdə sülhməramları öndə görməsi məqamına da diqqət çəkir. Sülhməramların həyata keçirilməli olduğu, o dediniz, üç tərəfli sazişi qeyd etdiniz. Ona uyğun olaraq biz bizim Azərbaycanlılar da öz yerlərinə qayıtmalıdır. Biz adətən ermənilərin inteqrasiyasını tez-tez deyirik. Məsələn, onları bir yola gətirməyə çalışırıq, amma yerinə qayıtmalıdır axı. Bax, bu üç tərəfli sazişdə bu da var. Bəs Rusiya bir vasitəçi olaraq bunu niyə həyata keçirə bilmir? Amma biz monitoring keçirmək üçün bizim idarələrimiz gedib orada iş görmək istəyəndə əksinə buraxmırlar. Yollarını kəsirlər. Bax, belə olan halda necə tənzimlənəcək? Baxın, indi məsələ burasındadır ki, biz ilkin mərhələdə Rusiya sülh məlamlarının bölgəyə yeridilməsindəki niyyətləri ilə indiki gəldiyi halı analiz eləməliyik. 2020-ci ilin 9 noyabrında Rusiya-Ukrayna müharibəsi yox idi. Rusiyanın bu coğrafiya üzərinə belə bir planı var idi ki, Rusiya sülh məramları gələcək, yerləşəcək, Qarabağın problemləri gələncək nəsillərə saxlanılacaq. Dolayısıyla bəli, Rusiya burada bir Lugansk, Donetsk, bir modeli modelləşdirmək istəyirdi. Biz bu paradigmaları da alt-üst elədik. Nə ilə alt-üst elədik? Net mesaj verdik ki, Soçi görüş öncəsi, ən yaxşı halda, üç tərəfli bəyanatda imzamız varsa, sizin bu coğrafiyada mövcudiyyətinizi 2025-ci ilə qədər idarə eləyərik. Xüsusən də artıq əvvəlki kimi, əvvəlki lüksuna bu Latın koridorunun istədiyiniz kimi istifadəsində biz sizə rəva bilmirik 12 dekabrdakı aksiyanın başlanması ilə. İndi Rusiya sülh məramları da bu hadisələrdən sonraki mərhələdə özlərini çox çəki düzən veriblər. 2025-ci ilə qədər biz bu coğrafiyada Rusiyanın sülh məramlarının mövcudiyyətini atdığımız imzaya hörmətən idarə edərik. Xüsusən də indi bu məcbur etmə əməliyyatları var da, dediyim yumuşaq gücünlə onlar özlərinə çəki düzən verəcəklər, oradakı ermənilərlə istədiyi kimi davranmayacaqlar. Digər bir məsələ də, baxın, artıq ermənilərin də onların Rusiya sülh məramlarına qarşı ritorikaları çox dəyişib. Çox mənfi yanaşmalar var, artıq 102-ci bazanın mühasirəyə götürülməsi var, artıq belə deyil də, Rusiya sülh məramları burada vəzifələrin yerini yetirə bilmirlər, beynəlxalq missiyaya ehtiyac deyə bir ritorikası var. Dolayısıyla bizim niyyətimizə də bu çox uyğundur. 2025-ci ilə ruslar da bilirlər ki, hazır olmalıdırlar da əvvəlki kimi gəlib orada qədim Rusiya tarixini yaratmaqdan da vaz keçiblər və nəticə etibarilə ən yaxşı halda baxın, Rusiya sülh məramları da elə düşünürdü ki, bu coğrafiyada onlar bir hakim gücə, hakim mövqeyə fərq əməliyyatı ilə nə mesaj verdik? Özləri də qəbullandılar ki, bu coğrafiyada ermənilər, onlar Rusiyalara sülh arxain olub istədiyim ki, davrana bilməzlər. İndi biz mərhələ-mərhələ, buna siyasətdə salyami siyasəti deyirlər də, mərhələ-mərhələ o strateji məqsədlərimizə, xüsusən də Qarabağ üzərinə yaxınlaşırıq. Bütün baş verənlər Azərbaycanın siyasi istəkləri üzərinədir. Cəmiyyətimiz biraz tələsməməlidirlər. Çünki bəzi şeylərinin vaxtını, icraatını qarşı tərəf verəcək və biz ona hazır olmalıyıq. Hər halda bir 30 il gözləməyəcəyik. Xeyr. Prezident də dedi. Xeyr. Ən yaxşı halda bu Rusiya sülh məramlarının mövcudiyyətini 2025-ci ilə biz necə qəbullanmalıyıq, ona görə ki, bir imzamız var. İndi Ermənistan imzasından qaçır, Rusiya imzasının arxasında icraatını istədiklər ki, o başqa məsələdir. Yəni, bizim nə zaman necə deyirik, sözümüz imzamızdır. Bunun üzərindən biz bunu belə də idarə edərik. Amma 2025-ci ilin 6 ay qalmış, artıq biz onların bu coğrafiyadan necə hazırlaşdıqlarını, necə çıxdıqlarını biz bu tarixi gözümüzlə görəcəyik. İlxan müəllim, mən istəyərdim bu Zəngəzur yolunun açılmasına bir hərbçi kimi yanaşasız, onun perspektivinə baxasız, indiki
beləlikdə şəraitin fonunda. Eyni zamanda bu qərbi Azərbaycana qayıdış konsepsiyasının bu formada, yəni qeyd olunmasını necə dəyərləndirirsiniz bir hərbçi kimi? Bir çoxları deyir ki, bəs Qarabağ hələ biz suverenliyimizi əldə etməmişik, gedib çıxırıq Qərb Azərbaycana, ora necə gedirik? Zəngəzuru bəziləri hətta mif də adlandırır. Mən istəyirəm bir hərbçi kimi bir buna yanaşma eləyəsiniz. Baxın, bizim belə də yaxın tariximizdə, müstəqillik dövrümüzdə bəyan eləyib də icraatını etmədiyimiz bir məsələ olmayıb. Xüsusən də indi sonuncu Qərbi Azərbaycanın nümayəndələrlə görüşündə dövlət başçısı bir yol xəritəsi müəyyən elədi. Yol xəritəsi ondan ibarətdir ki, bizim növbəti mərhələdə Zəngəzur üzərinə, tarixi torpaqlarının üzərinə bir doktrinimiz var. Bunun həyata keçirilməsi üçün bir proqram var. Bunun əsası nədən ibarətdir? Cəmiyyət olaraq bilməliyik ki, biz artıq Ermənistanla münasibətlərimizi o ərazilərə keçiririk. Bildiniz necə? Biri var bizim daxilimizdəki ərazilər, Qarabağ, münaqişə hər zaman bunun üzərinə. 2023-cü ildə bu sıfırlanacaq. Növbəti mərhələdə bizim Ermənistanla münasibətlərimiz, xüsusən də indi o sülh sazişindən sonraki mərhələyə, təbii ki, Zəngəzurda yaşama haqqı, oradan deportasiya olunan hər bir və vətəndaşımızın, soydaşımızın haqqıdır. Bunun üzərinə artıq proqram da var. Məsələn, biz desək ki, bu proqramın reallaşması yaxın gələcəyə hesablanıb. Bu, uzun vadəli bir proqramdır. Uzun vadəli proqramı həyata keçirmək bu coğrafiyada yaranan konfigurasiyadan asılı olacaq, reallıqlardan asılı olacaq. Xüsusən də biz, məsəl üçün, yaxın gələcəkdə Rusiyanın müqəddəratının necə olacağını bilməliyik, İranın müqəddəratının necə olacağını bilməliyik və Ermənistan xüsusən də Azərbaycanla Türkiyənin birbaşa dialoglarda maraqlı tərəfə çevriləcək. Ermənistan istəyəcək bizlə Türkiyənin inteqrasiyada olsun bu coğrafiyada, bu sərhədlərdə. İnteqrasiya məsələsi əgər sülh sazişi olsa, sərhədlər tanınsa, inteqrasiyada hər tərəfli də iqtisadi inteqrasiya Türkiyə sərhədlərini Ermənistandan açsa, Azərbaycanla sərhədlər, belə deyək, bizim o Zəngəzur koridorunun üzərindən sərhədlərimiz mövcud olsa, yaxın gələcəkdə bu dediyimiz məsələlərin həyata keçməsi real bir proyektlərdir. İlahi biz bunu deyəndə ki, hərbi yolu ilə həyata keçirmədə ermənilərdə bir qorxu yaranır, fobiya yaranır. Biz deyirik ki, bunun iki variantı bütün dövrlərdə mövcud olacaq. Birinci variant odur ki, dediyim inteqrasiya ilə, yəni deportasiya olunmuş soydaşlarımızın çox da haqqıdır, belə deyək, dədə-baba torpaqlarına qayıtmaq. İkinci bir variant da ki, takım Ermənistan uzun vadədə bunu da istəməsə, Azərbaycan Silahlı Qüvvələrinin 2023-cü ildəki halı, 2020-ci ildəki halı da deyil. Silahlı qüvvələrimizə artan vəsait, yenidən təşkilatlanma, Türkiyə modelinə keçiş hələ bu coğrafiyada tapşırıqlarımızın tam da sonlanmaması səbəbindəndir, onu da bilməliyik. Bəli, son olaraq artıq 20-si yanvar yaxınlaşır. Mən istəyərdim bugünə elə 20 yanvar faciəsi, qətliamı fonundan baxasız. Bizim coğrafiya bir qədərdir. Coğrafiya bir qədərdir nə deməkdir? Bizim bu coğrafiyada qonşu olan dövlətlərin Azərbaycana baxışını günü bugündə müstəqilliyimizi həzm edə bilməyən ölkələr var. Xüsusən də indi bunun toxumunu Sovetin dağılması ilə Rusiya əkmiş oldu. Niyə ki, Rusiya Sovetdən qopmuş, belə deyək də, Sovet İttifaqının şinilindən çıxmış heç bir ölkəni, 3 NATO-ya daxil olan Pribaltik ölkələri xaric, müstəqilliyini həzm etmir. Sanki düşünür ki, bu, Rusiya belə düşünür ki, Sovet İttifaqının varisidir və Sovet İttifaqından çıxan ölkələri hər hansı bir güc təzyiq vasitəsindən çətir altında saxlamalıdır. Ola bilsin ki, bu hansı dövlətə qarşı da bunu həyata keçirə bilirlər. Azərbaycan artıq o ölkə deyil. Niyə o ölkə deyil? 20 yanvardan çıxardığımız dərslər üzərindən, 30 illik işğaldan çıxardığımız dərslər üzərindən.
bizə Ermənistanla bütün bu işğal dövründə Ermənistana kimin dəstək verdiyini bildiyimiz səbəbindən indiki mərhələdə bizə hansı dövlətlərin təhdid etmə səbəbindən bilirik ki, dostlarımız kimdir? Bizə bu gündə dost görünüb, əslində düşmən kimi yanaşan dövlətlər kimdir? Bunun üzərinə biz silahlı qüvvələrimizi hər zaman ən yüksək səviyyədə silahlı qüvvələr səviyyəndə saxlamaq məcburiyyətimiz var. Məcburiyyətimiz nədir? Ölkə olaraq, dövlət olaraq, cəmiyyət olaraq, iqtisadi olaraq zəifləyən kimi üstümüzə çökmək istəyən qonşu dövlətlərimiz var. Rusiya da ora daxildir, İran da ora daxildir, Ermənistan da ora daxildir. Demək ki, bu coğrafiyada güclü olmaq üçün birinci, ən güclü silahlı qüvvələrə malik olmalıyıq. İkinci də strateji müttəfiqimiz olan Türkiyə ilə yol xəritəsini davamlı həyata keçirməliyik ki, bizim üzərimizə 20 yanvarı törətmək istəyən, 90-cı ildən işğala qalxmaq istəyən qüvvələr yeni planlar həyata keçirmək istəyəndə öncə bu münasibətlərə, əlaqələrə, bu statistikaya, bu güc nisbətinə nəzər salsınlar, qiymətləndirsinlər, sonradan bu addımları atmağa qərar versinlər. Oldu. Elxan bəy, mən sizə təşəkkür edirəm. Siz sağ olun. Sağ olun, xoş gəldiniz.